nədir məsələn? Sənə bu ər çörəyi yemək qismət olubmu? Gör sala hardan gəldi. Yox, vallahi elə mən öyrəşmişəm. Yəni öz çörəyim daha gözəl olur da. Doğrudan. Uşaqlıqdan elə öyrəşmişəm. Deyirəm, belə başa düşdüm ki, ər çörəyini sənin mədən götürmür. Yox, beynim götürmür, mədəm götürür. Olsa nəşə götürmür, yox da. Ay sağ ol. Çınarə gələrdiniz də. Adicə bir balaca parça, bir rol oynadıq, tamaşa oynadıq. Buradan bura tamaşada mənə deyir ki, az ye. Ha, mən neyiniyim, mənim bəxtim yalanacaqsınız. Hə, söhbət ondan gedir ki, doğrudan hər adama qismət olmur da ər çörəyə yemək. Mən onu demək istəyirəm, belə başa düşdüm ki, sən deyil, özün qazanıb, özün yiyənlərdədir. Bilirsiniz, hər bir insanın bir həyatda naxışı var da. Eldənizin bir, sizin bir, mənim bir. İndi Çınarayın da Allah bəxtini o qədər gözəl eləsin. Elə ər çörəyi də yesin, əl çörəyi də yesin. İkisi bir yerdə olanda adam milyoner olur. Hə, ona görə də, yəni nə verib Allah, qurban olaq Allah, Allahın yazdığı yazıdır. Heç kəs, heç kəsin o alın yazısını bilə bilməz. Hələ sabah mənə başıma nə gələcək, bir su gün nə gələcək, 5 ildən sonra nə olacaq, onu da deyə bilmərəm. Amma ən yaxşısı nədirsə, Allah yazıbsa, deməli biz o həyatı yaşamalıyıq. Mənim həyatımı mən istəmirəm heç kəs yaşasın. Mənim uşaqlığımı Allah heç bir uşağa yazmasın. Mən bunu arzulayıram. Mənə yazdığını ağırlığı da, uğurluğu da, çətinliyi də, deyir, enişi yoxuşu da mən olduğu kimi qəbul eləmişəm. Allah bütün balaları saxlasın, bir ana, ata olaraq hər kəsin də övladından yarıtsın. Mən də ağırlığım yox, sadəcə o mənim bir məsuliyyətli valideyn olmaq çalışıram.